kanala abone olmağı və bildirişlər açmağı unutma. Ben bunu elədim axı. Xiyar, hara baxsan, bura bax. Ha, deyə yandırdım. Ay, gözdə attım bilmədim dedirdi. Dayan, atmaq imiş ya o sən demə. Mən də deyirəm, balaca xət var orada. Nədir görəsən, o basım yoxlayayım görə. İndi buludlar itəcək. Ha, hamısı. Ay, bilə, mən də həvəslən yığıram, ey. Mən də həvəslən süpürürəm ki, bilə, hamıdan çox yığım. Gələn oyun dağıdacam da hamını. Oha, hamıda şey. Düşmətdim gözdə. Ay, bir şey tapamadım, bir bolta falan. Aha, qazma. Ola, qaçın da, bir hamısını mən götürürəm. Qansız insan, necə, necə? Türk var mı? Var. Aa, var, nə nə danışa, var bilət. Hardan danışsan? Aa, var bilət, var, var, var bilət, var. Mən çox şey tapdım, amıq. Çox şey yığdım. Biz gərək gəmi ilə promo gedərdik. Onlar gedək də gəmiyə. Bilsən nə qədər güllə yığmışam, şarik. Nə, mən 35 dənə. Şarik hər yanda var. Hər gəmidə ən azı 200-300 dənə şarik olur həmişə. Ha, ay bilət, nə pis elədim, Allah. Bildim, ey, prosta bu... Adam! Adı çoxdular, çoxdular, çoxdular. Öləcəm, öləcəm, öləcəm. Allah rəhmət eləsin, qayıt gəmiyə tez. Ay, heç nələr yoxdur yetimlərin. Ay, bu lan, bozuka çıxartdıq ya. Heç nələr yoxdur, heç nələr yoxdur. Bozuk öz deyə. Ama bu boyda tabancı görməmişəm mən ömrümdə. Aa! Ə, çıx gəl, haş vur, canını doldur. Haşlıq heç nəyim yoxdur. Əlasan. Ha, vəsio, bitdim. Nəyən tükürsü samıqla? Ay, bilə, deşdilər. Siz təmir eləyin, mən orada partladıram adamları. Ölə deyil, adam yoxdur. Alandayıq, alanda. Ha? Red zonda. Qırmızı yerdə, qırmızı Hardan yer. Nətər çıxırıq? Red zonda. Onu at, gəl buraya, gəl, gəl bunu at, gəl bunu at. E-yə basın, E-yə basın. Öldü yamın. Oyun elə indi başlamışdır. Ha? Davay, sür, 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 sür dedirik. Mən şey, təmir eləyirik. Dedi Türk var mı dedi var ama bize cevap vermedi Bespan. Allah belki keçir ve çeşitmir haberi yok. Belki biz Türk saymır. Çıktı. Aa. Çıktı gitti. Xiyara bak ya. Ümidi yoktu, ümidi yoktu dumaktan demeli. Ha, vso deydir, sen nit, sen sür. Biz 3 nəfər qaldı. Ayıb yok. Çatdıracaq bile, hamını dağıdacaq. Mən tikirəm, babaş sorur, əmir. Azca qalı baba, deyidir, çatdırırsan bizi. Hə, mən avtoşam da. Gəmidə iki təkər qaldıran yeganə insan ola bilərəm. Təkər, təkər olmayan gəmidə. Hə, də. Abi, gəlir bizə qoyacaq, bu ehtiyatlı olmayan. Hə, pox yer, apar onların, onun yanına vabşə. Şəhəl, sən onu, sən burada nəmiyorsun? Nə deyir, hə, bu? Ay, bilə, ay, bilə, ay, bilə. Aa, kimə salatdı? Davay, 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 davay. Lan çoxdular. Girdim, güllələrini yığdım. Ə, gəmimiz batır dedilər, yığdım. Öldük biz, öldük. Öldük? Əla. Ə, çıx, çıx, çıx oyundan. Dəqiq. Gör. Gəminin adını babaş qoyaq, məncə də. Babaşa mindir. Yox, minəmmir. Babaşı sür. Babaşı girin, babaşı girin. Babaşı deşdilər, babaşı deşdilər, nasıl olsun qoş. Deşiyini bağla. Deşiyini tik, babaşın. Probelə vur, probelə vur, probelə vur. Space bar, space bar. Amıq divara çırptın. Hansı, mən sürmürəm. Hansı amıq sürürdü onu? Çağlar, gəlin şey belə eləyək, gəlin razılaşaq, güllələri mən atıram, çox ləzzət elədi mənə. Yox, onun üstə hamı eləyir onu. Hamı, hamı. Hamı dirəşir sıralı. Aba, bu mənimdir, bu qızılı mənimdir, bu mən eləmişəm. Hə, də gəlin baxın, o kimdən bilir. Hədə, mırtdaşıram, da mırtdaşıram, de. Yox, yox, sən mırtdaşmırsan, bilirəm sən. Özürə balıq tatdın, balıq tatdın. Bilə, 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 deyidir sənin əlindən. Utduq, hə? Nötər, hə? Mən utdum. Bilmirəm niyə. Mən utdum. Niyə gör utduq ki? Çünki mən yaxşı oğlanam. Aha, nə baş verdi? Hə,
Kap başından vursam olar. Baxır hansı başından. Niyə iki yelkənlə də mən qalxıram? Hə, gördüm, gəmi görürəm. Yelkənlərdən başım çıxmır. Gəmi görürəm və onlar lutlanırlar, onlar lutlanana qədər biz onları tutduyarıq. Gəlin. Ay, yox, gəmilərini girib propkalarını çıxaraq batsın. Elə tema da var. Çardadıq, dost elə eləyəcək. Hə? Partada da bilərik, partadan varıq. Yox, gec olacaq. Gel, sən vur mən gir. Sən vur mən gir. Gəmini idarə eləyənin Gəmini idarə eləyənin əl. O bir tərəfə keçin, o bir tərəfə keçin, o bir tərəfə. Loh babaş. Loh sən sənə a**im, sən nəy kapitan? Amma çox qaba getmişdik, ona görə. Heç bir kanona minmək olmur. Babaş, biraz da çevir heç olmasın, loh. Sənin ki kapitanlığına... Vərəl. Vurdular bilə bizə, vurdular. Öldürdülər məni. Abidə, Jack Sparrow, onun adına bax. Jacky Sparrow. Hatta... Sol alttan oxuyun onun adını. Belə bunu nədən dayandırırlar? Probelini taxtalardan götürürlər. Aşağıda taxta qabı var Türkün məsələ. Aşağıdan mən aşağı düşdüm aşağıya şey eləməyə. Aşağı. Çox belə işir yolun dava gerek. Sən öl. Sürdə göz davasını niyə qədər belə olmur? Bəlkə ikiniz gəlirlər üstümüzə. Gəlirlər üstümüzə. Kimin gülləsi tez qutaracaq o olacaq. Babaş, sənin kimi kapitanın ***da. Öpürəm, 3 dənə gəmi var burada, 3 dənə. Onlar bir-birlərinə girirlər. Biz də aradan kömək eləyək də. Üçüncüsü də idi. Gəmini fırladacam. Gəmini fırladacam, qabağından vurarsın. Gedirəm gəmini. Hala o birisi gəmilər gəldilər, fırlandılar. Sür. Sür, sür. Qaç, bolu qaç. Hə, yox amıq, yoxdur təmirdə heç kim. Ay, iki tərəfdən də vururlar, ha, bizi biraz... Ay, da hep vurdurlar. Ayda bu teşkil böyüktür. Ne baş verir? Ay özüm ötürdüm. Müştümü gitmiştim bunların şeylerin popkasını çıkartmak, öldürdüler. O taraf, bu taraf. Valla iki taraflı... İki taraflı deşdir abi, bilirsiniz. Sürüp kaptıramız. Kim bunu koyup bura? Kim bunu dayandırıp? Kim Space Wolf gemini saklayıp? Hansı noob? Davay davay davay, çırp onu. Ne tarz şeylerdim, gördün onu. Saxladım onları, saxladım onları. Saxladım onları. Mavi ilə, yaşıl ilə saxladım onları. Parta part deyə gəminin altı. Taxtalarımız qıtaracaq indi. Taxta var bilə, taxtaydan çox taxta var. Nah var, yoxdur ki. Ay bilə, ikinci gəmi gəldi. Açın, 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 açın o şey. Yakırı çıxardım bilə, öldü. Kim çıxardı, hansı ağıllı taxta onu? Mənə çıxdım ki, vuraq. Headshot. Ay bilə, gəmilər bel-belə mindi. Daha eləyə biləcəyimiz heç bir şey yoxdur onsuz da. Qırmızı alandayıq. Yox, yaşıldayıq, mavidayıq. Bilet, ağdayıq. Və başa düşdünüz yəni. RGB alandayıq. Hər rəngi dedin. Sən öl. Tomuqsa üçüncü yer olar. Tulkanız var. Ortada loot görürəm. Qaçıram lootun üstündə. Saxlayıram ha. Ay, topumuz da yox deyə bizim. Loot varsa yığ, top var məndə. Yığdım, çoxlu şeydə yığdım. Gədəyə bax. Balaca uşaq idi o da. Nə epik döyüşlər gedir hala. Deşik, nə qədər. Deşdim. Düzəldim, mən bu bir tərəfdən qaçacam bunda onunla. Gedirəm onların taxtalarını oğurlamağa. Yaxşı edirsən getməyinə. Başqa taxta yoxdur. Tez gedin. Mən ancaq su boşaldacam. Ancaq su boşaldıb tufanı qoyuram. Dağıdırlar, bilet bunu. Taxta lazımdır, təcrübəm. Gedin orada götürün. Götürmüşəm, tuflarını da boşalda bilər, aça bilərsiniz, amma nə bilim başlayın. Qırmızıya girir olan. Ya, tuflar, o şeyi açmayın, tez qaçın, gəlin. Arada biz də qoymalıyıq da bunlara. Qoyun da, amma mən sürürəm də. Olmur da, sən sürə-sürə qoymaq alınmır. Onda gəl, sən sür, mən qoyum Türkün məsəli. Özümdən elə dəmin deyiləm sürməyim, amma yaxşı. Yalan, rule tut, signala bas. Mən artıq ən azından bir işdə prolaşdım millər. Gedə, bir gəmiyə tırpaq özümüzü. Bu deyə buradadır. Öldü, hala götündən qoydum. Öldü. Götündən qoydum. Dəqiqəl, ölmədi axı. Hala eliminated yazmayıb, görmürsən, fancy. Hanı bunun popusuru? Yox idi, yəqin ki. Mümkündür.
Ama onlar yığdılar şey, her şeyi. Gəminin içindədir onda. Şey, yığdılar? Yox ala. Görmürsən? Ala şeyi görmürsən? Şeylər var ya. Gəmini sürün gedə, gəmini sürün gedə. O şeylər ödəməkdə ki, cəmaat orada sandıq açır. Belə demirəm, demirəm. Demirəm, demirəm, amma istəyirəm deyim axırı. Yaxşı oğlan şörtük geyməz. Ooooooo. Davay, lüt gəz, hamı lüt gəz, hamı lüt. Nətər paltar çıxardılar, hə? Abi, nəfər gəmindən çıxsın, geçsin, axtarsın da nəsə. Ala, suyun ortasında nə axtaraq, bir çataq da arasa. Uf, gəmi, uf! Döyün, döyün. Yo, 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 çox uzaqdadılar. Aa, bu iş. Bu iş bölümümüzdən keçdi, ala. İki dənə gəmi var uşaqlar. Biri solumuzda, biri sağımızda. Çıxaq, salda, solda, sağdadılarsa ortadan çıxmalıyıq. Keçdi, ortadan gözlü keçib gözlü mən belki... Adanın arxasına getdim, yo, yo, adanın arxasına fırlandım. Pan olamıram. 20 saniye. Allah bununla vurun da. Niye onunla vurursunuz ki? Döndər polunu, polunu sağa döndər. Konkret sıçtım da yani özür dilerim. Hamımız öldü ki Allah ne oldu? Mən birinci vurdu. Mən qorumağa getdim gəmini ona göre sorry. Aşağıda yap, aşağıda yap. Düzəldim bunu, düzəldim bunu, düzəldim bunu. Yuxarıda qalın siz, yuxarıda qalın mən boşaldıram buraları. Bir nəfər daha düzəltməyə gəlsin. Hardadılar? Psycho gəl düzəlt. Geçek, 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 geçek. Psycho biz ne deyik? Nedir ki? Ayy, geç, ayy, geç. Kim vurur? Niye vurur? Psycho, davay. Biz muhteşem ikiliyik, Psycho. Biz birliyle güclüyük. Ee, bilet, biz birinciliği için gedirik. Səbi şuxarını qoru, səbi şuxarını qoru, gəmliyi şəhs gedirmesin. Abi deyik, ee. Amıq, mən güllələrdəyəm, sən nə danışırsan? O biri komandadan bir nəfər sağ qalıb, deyəsən. Öldü da, getdi. Hakta lazımdır bize. Rahat, su, deşilmişik. Vır, səbiş, vır, səbiş, vır, biz düzəldirik deşiklərə. Nəyi vurum, amıq? Gəmi uzaqdadır. Güllələr çatmır. Səbiş, vır, güllələr çatmır, amıq. Fizika müəllimi lazımdır burada. Get, Psycho, get, Psycho, get, Psycho, get. Düzəltmək lazımdır, düzəldirsiniz, hə, əlasın. Get, Psycho, get, gəlmə, gəlmə, gəlmə. Gəl, ay, bilə, məsafəni qısaltmalıyıq. Məsafə bizə xeyir eləmir. Onlara da xeyir eləmir, zato. Ona görə üstə getməliyik. Davay Deidrit, kaptan Deidrit. Sür bilə! Biri tuzalı başqanda aşağıya diqqətli olun. Biri üzə-üzə gəlir. Vurdular, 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 şeyi at. Düzəldirəm, düzəldirəm, düzəldirəm. Bunu at, bunu, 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 şeyi götür, yakını götür. Allah bunu götürün də, mən... Ay bilə, sniperlə qoydu, xiyar. Bu çox güldü bir şeydi. Yanında dayanmaq lazım deyil. Bunu bir dəfə basırsan, bir şey olur. Bildim də, bildim. Allah bu nədir? Bir dənə qalıb ki bununla. Öləcəyəm. 4 saniyə gözləyin. Sniperdir, sniperdir uşaqlar, onlar da sniperdir. Sandıq nədir, sandıq nədir orada? Mənimdir, mənimdir, dəymə. Uşaqlar, ona da sniper var deyə. Bizə ya girək onların gəmisinə gedək. Gedək də o. Aha, aşağıya vurdular. Uzaqdadılar ya, çox uzaqdadılar. Nə qədər? Öləcəyik usta. Ay yox, gözdə ya öləcəyik nədir? İkinci bir şey otduq. Mən udmaq sarıq. Udacıyıq, yox, udacıyıq. Mən ilə udacıyıq, udmaq lazımdır. Yoxsa tapaq vermiş. Davay, məsafəni qısalt deyidirik, gedirik onların üstünə.